Cəlçi klubunun 3-cü buraxılışında hər birinizi xoş gördük. Bugün nədən danışacağıq? İndiyə qədər bizim rastımıza çıxan tonqal ocaq yandırma çeşidlərindən bir neçəsi haqqında danışacağım. Və əlbəttə ki, meşədə və yaxud çöldə və yaxud dağda siz qaldığınızda ən vacib məqamlardan biri sizin ocaq yandırmağınızdır. Yəni, od, alov həm sizi vəhşi heyvanlardan qoruyur, həm sizə isinmək üçün bir vasitədir, həm də əlbəttə ki, sizin özünüzü ruhən və qəlbən rahat hiss etməyiniz üçün çox önəmlidir. Beləliklə, tonqal qalamaq üçün müxtəlif professional, deyək ki, daha tez qalamaq üçün müxtəlif yollar var. Bunların bir çoxları sizə aydındır. Məsəl üçün, benzin götürə bilərsiniz və yaxud hansısa bir neft və yaxud hər hansı bir başqa yandırıcı əşyalardan götürə bilərsiniz. Amma xüsusi olaraq, çölçülər üçün hazırlanmış bax belə quru spirt belə tabletləri var ki, hansı ki ocağı tez yandırmağınız üçün və bunun üçün əziyyət çəkməməyiniz üçün çox önəmlidir. Spirt tabletlərini siz istədiyiniz çölçü mağazalarından, balıqçılar, ovçular üçün olan mağazalardan əldə edə bilərsiniz. Amma əgər yoxdursa imkanı, siz aşağıdakıları özünüz düzəldə bilərsiniz. Adi vazelini götürürük və bir parça tənzif. Bu tənzifdən kəsirik. Və gördüyünüz kimi bir parça vazelini buna sötürük. Və doğrusu əlimizə də qoyuruq, tənzifi yumuruluyuruq, sonra bunu bax bu şəkildə yumuruluyuruq, ta ki vazelin tənzifə tam hopana qədər. Ondan sonra bu tənzifi özünüzlə məişətdə istifadə elədiyiniz hər hansı bir qabların içərisinə qoya bilərsiniz bu tənzifi, deyək ki, bu şəkildə. Və özünüzlə çölə götürə bilərsiniz. Artıq sizin yandırıcı bir vasitəviz var. Bundan əlavə, çölə çıxarkən üzərinizdə çaxmaq daşı ola bilər. Bu tipli çölçü biləkliyin üstündə olan çaxmaq daşlar var. Məsələn, qığılcım vermə qabiliyyəti var. Bilmirəm, oradan görünür qığılcım. Biləkliyin üstündədir. Çaxmaq daşıdan əlavə siz adi çaxmaqdan istifadə edə bilərsiniz və yaxud kibritdən. Amma kibritin bir xüsusiyyəti var ki, bu islanır, nəm qapır. Bunun qarşısını almaq üçün öncədən siz kibrit çöplərini bildiyimiz adizə xanımların istifadə elədiyi basit lakın Azərbaycan türkcəsində desək, dırnaq boyasının köməyi ilə bu rəngli və rəngsiz ola bilər. Rəngsiz olsa daha məqsədə uyğundur. Üzərini, bax, belə formada izolə edirsiniz. Və bir müddət onu qoyursunuz, quruyur. Quruyandan sonra tam olaraq su keçirməz hala gəlir və çox asanlıqla yanır. Hətta adi kibritdən çox daha effektli yanır. Deməli, tonqallardan danışacağıq və bu tonqallar əlbəttə ki, bir neçə çeşiddir. Bu çeşidləri indi mən sizə tanıdacağım. Gördüyünüz kimi, bayaq bu lakladığımız dırnaq boyası ilə izolə elədiyimiz bu kibriti atırıq, gördüyünüz bu suyun içinə və bunları burada qəşəng-qəşəng qarışdırırıq. Sonra bu kibrit çöplərini suyun içindən çıxardırıq, gördüyünüz kimi biraz silkələyirik, biraz da üfürürük
Və yoxlayırıq görək bu sistem işləyirmi? İşləyirmiş. Gördüyünüz kimi adi kibrit olsaydı sönərdi, amma bu sönmür. Tonqalımızı iki çeşidlə yandıra bilərik. Bayaqdan hazırladığımız, bax bu vazelinə hop durulmuş, belə deyək də, tənzif yumru suyla və bayaq sizə nümayiş elətdirdiyim quru spitlə. Yəni, bununla istədiyiniz tonqala siz alışdıra bilirsiniz. Bu tonqal tərsinə tonqal adlanır. Tərsinə tonqal aşağıdan gördüyünüz kimi odun parçaları yığılır. Tonqal üstdən yanaraq aşağı düşür. Qış aylarında qarlı yerdə, nəmişlik, çöldə, nəmişlikdə əgər tonqal qalırsa, tərsinə tonqal qalamağız məsləhətdir. Və əlbəttə ki, bunun üzərinə yenə də xırda çöplər atırsınız. Bir də meşədə odun qalayarkən, yəni ocaq qalayarkən çoxlu yaş, bax belə odun parçaları olacaq. Əslində, odunun həmişə üst qismi, yəni üst tərəfi daha çox yaş olur. Bunu siz üz qabığını bıçaqla təmizləyəndən sonra üzərində yaş hissə qabıq hissəsi. O qabıq hissəsini təmizləyəndən sonra içərisinin, bax bu, quru hissəsinə gəlib çıxırsınız. Sonra da içində bax belə kəsiklər eləyə bilərsiniz. Bu kəsiklər onun daha yaxşı yanmasına imkan verəcək. Yəni, hava şəraiti nə olur olsun, odunlar nə qədər yaş olur olsun, siz ocaq qalaya bilərsiniz, əgər bunu qalamağı bilirsinizsə. Bundan sonra belə bir tonqalımız daha var. Bu tonqalımız adlanır hasar tonqal. Bunu bu çeşid siz düzəldirsiniz və bunun aşağısından yandıraraq üstə qədər çıxırsınız. Bundan əlavə bizim adi hər birimizin qaladığı normal bu tip şalaş kimi düzəldilən tonqal çeşidləri var. Tonqal çeşidləri dediyim kimi çox müxtəlifdir. Həddindən artıq çox tonqal çeşidləri var. Reflektor tonqalları var, takato tonqalı var. Müxtəlif ocaq qalama çeşidləri var. Bunları zaman-zaman lazım bildikcə sizə deyəcəyik. Deməli, düşərgədə ocaq qalayanda ocağın qarşısında bax, belə bir o hasar tonqaldan əlavə belə bir taxta reflektor da düzəldə bilərsiniz. Yəni, tonqalın ətrafında həm kürəyinizi ona söküyüb oturursunuz, külək sizi tutmur, tonqalın istisi də vurur. Tonqalın hər iki tərəfində bundan düzəldirsiniz, tonqalı ortada qalayırsınız. Və tonqalı ortada qalayanda hər iki tərəf isinir, həm sizə istilik verir, həm küləkdən qoruyur, həm də buradakı odunların qurumasına kömək eləyir. Ümid varam ki, bu bilgilər sizə maraqlı olacaq və biz istəyərdik ki, biraz da sizə çölçü fəlsəfəsindən danışaq. Çölçü düşüncəsindən, çölçü təfəkküründən danışaq. Ocaq deyəndə çölçünün ağlına ilk gələn əlbəttə ki, evidir. Onun doğma ocağı. Ocaq çöldə həm sizin evinizdir, həm sizin isidicinizdir, həm sizi təkrar edən vəhşi heyvanlardan qoruyandır, həm də ruhunuza bəlli sakitlik verən bir şeydir ocaq. Ev demişkən, bizim çölçü fəlsəfəsinə görə hər bir evin bəzəyi uşaqdır, hər bir ailənin bəzəyi uşaqdır və mən buradan çölçülərə səslənmək istəyirəm. Öz uşaqlarınızın qəhrəmanı olun. Əgər siz uşaqlarınızın qəhrəmanı olmazsaz, onlar başqalarının özlərini qəhrəman seçəcək. Bugün müasir bir ata
soruşanda ki, oğlum böyüyəndə kimi oxşamaq istəyirsən, kim olmaq istəyirsən? Uşaqlar hansısa məşhur aktyoru, məşhur futbolçunu adını çəkir. Biz sözçülər belə hesab edirik ki, hər bir uşaq öz valideyninə oxşamaq istəməlidir. Hər bir valideynin boynunun borcudur ki, öz uşağının qəhrəmanı olsun. Bu səbəbdən də əziz sözçülər, özünüzü yetişdirin. İstər bədəni, istər ruhi. Hər şəkildə varlı olun, güclü olun, ağıllı olun, sağlam olun, vicdanlı olun. Nə olursunuz olun, həqiqətən də uşaqlarınızın qəhrəmanı olun. Baxın, siz uşaqlarınızın həqiqətən də fiziki valideynləri ola bilərsiniz. Amma mənəvi valideynlər onların oxşamaq istədikləri insanlardır. Bunları unutmayın. Bu səbəbdən də fərdi inkişafınızla məşğul olun. Təbiətə çıxın. O ekranların qarşısında təbiəti izləməyin. Həyatı o mobil telefonların, televizorların, bilgisayarların ekranların qarşısından həyatınızı yaşamayın. Həyatınızı təbiətdə yaşayın. Təbiətin qoynunda, çöldə, o yaşadığı standartların çölünə çıxmağa çalışın. Bu standartların çölünə çıxdıqca siz qəhrəmana çevriləcəksiniz. Və bu qəhrəmana çevrilməyiniz sizi uşaqlarınızın gözündə, sizi sevənlərin gözündə qəhrəman edəcək. Və siz qəhrəman olaraq yaşayaraq həyatınız boyunca, hətta ölümünüzdən sonra belə ruhi ölümsüzlük qazanacaqsınız. İnsanların yaddaşında, qəlbində, ruhunda yadda qalacaqsınız. Beləliklə, Çölçü klubunun 3-cü buraxılışını yekunlaşdırdıq. Sizi maraqlandıran mövzular varsa, Çölçü klubuna aşağıda gördüyünüz e-mail adresimizə öz təklif, irad və suallarınızı göndərə bilərsiniz. Bəlkə nəyisə bəyənmirsiniz bizim elədiklərimizdə, bəlkə bizimlə paylaşmaq istədiyiniz, çöldə istifadə edə biləcəyimiz hansısa bilgilər var, bunları bizimlə paylaşın. Unutmayın, həyat paylaşdıqca gözəldir. Həqiqətən də dərdi də, sevinci də. Dərdi paylaşdığında dərd azalır. Sevinci paylaşdığında o çoxalır. Ona görə həyatı paylaşın. Çölçü həyatı paylaşar. Gələn görüşlərə.